Əslində deyirlər ki, rəssamlıq sirli bir aləmdir və bu sirli dünyada da əziz tamaşaçılar həyatın bütün rənglərini görmək mümkündür və eyni zamanda da müasir dövrümüzdə gənc istedadlı rəssamlarımızın, sənətkarlarımızın da özünə məxsus bir yanaşmaları olur, özünə məxsus bir yeni üslub olur, yeni metodlar olur ki, bax, bu barədə biz həm söhbət olacaq və xüsusilə də gənclərimizdə bax, bu istedadı axtarıb üzə çıxarmaq istiqamətində görülən işlərdən, layihələrdən bəhs edəcək ki, bu layihələrdən də biri emalatxanada görüş layihəsidir. Bəli, hörmətli tamaşaçılar, məhz bu layihə ilə bağlı artıq qonaqlarımız studiyamıza gəliblər. Əgər elə siz etiraz etmirsə, qonaqlarımızın yanına keçək və onlarla söhbətə başlayaq. Baxaq ki, bu layihənin əhəmiyyəti nədən ibarətdir və əsasən hansı nailiyyətlər əldə olunub və yaxud da olunacaq. Elə əvvəlcə qonaqlarımızı təqdim etmək istərdim, hörmətli tamaşaçılar. Azərbaycan Dövlət Rəsm Qalereyasının direktoru Qalib Qasımov, sabahınız xeyir olsun, xoş gəlirik. Qalereyanın şöbə müdiri Nərgiz Əskərova və heykəltaraş İmran Mehdiyev. Hər birinizi xoş gəlirik, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Qalib müəllim, elə sizdən başlamaq istərdik. Bir qədər öncə tamaşaçılar da qeyd etdi ki, əsas olan bu layihənin əhəmiyyətini bilməkdir və nə vaxt başlayıb, nə zaman yekunlaşacaq və yəni bunun əsas mahiyyəti nədən ibarətdir? Mən də ilk öncə tamaşaçılarımıza salamlayıram, sizləri də salamlayıram. Və həqiqətən qeyd elədiyiniz kimi bizim gənc rəssamların kifayət qədər maraqlı yaradıcılıq axtarışları var. Onlar kifayət qədər ciddi bu sənətlə məşğul olurlar və öz yaradıcılıqlarının inkişaf etdirilməsi istiqamətində lazımi zəruri tədbirləri aparırlar, atırlar addımları. Mədəniyyət və Turizm Nazirliyi, eləcə də Azərbaycan Dövlət Rəsm Qalereyası bu yeni bir layihəni irəli sürməklə, belə bir təşəbbüsü irəli sürməklə gənc rəssamların yaradıcılığını fərqli formatda, daha yeni formatda tamaşaçılara təqdim etmək və daha geniş deyək ki, tamaşaçı auditoriyasını həyat etmək məqsədini qarşısını qoymuşdur. Nədə bu fərqlilik, Qalib müəllim? Fərqlilik ondan ibarətdir ki, ilk öncə bu emalatxanada görüş nəyə görə emalatxanada görüş və bu format nəyə görə yeni bir format tətbiq olunur? Rəssam adətən onun əsərləri ilə tamaşaçılar sərgi salonlarında tanış olurlar, böyük ekspozisiya zallarında tanış olurlar və rəssamın sadəcə sərgidə nümayiş olunan əsərlərini görməklə onun nə düşündüyü haqqında öz mülahizələrini irəli sürürlər. Amma emalatxanada görüş bilavasitə rəssamın özünü danışdırmaqla onun keçirdiyi hissləri, öz əsərlərini yaradarkən düşüncələrini o kağız üzərində necə və yaxud da təsvir müstəvisi üzərində necə interpretasiya etdiyini öz dili ilə şərh eləyir. Və məhz biz bu dəfə belə qənaətə gəldik ki, artıq bu gənc rəssamların da öz dilindən, öz yaradıcılığını, onların hisslərini, o əsərləri yaradarkən hansı hissləri keçirirlər, hansı düşüncələri paylaşırlar və yaxud paylaşmaq istəyirlər, hansı təsvir metodlarından, hansı priyomlardan istifadə edirlər. Bu barədə onların özünün dilindən eşitmək və bu yenilik məhz bundan ibarətdir. Mən qeyd edirəm ki, bu layihə indi bir qədər sonra yəqin ki, Nərciz xanım bu barədə ətraflı məlumat verəcəkdir. Bu layihə davam edəcəkdir. İndi başlayıb 26 deməli, yanvarda ilk bizim görüşümüz, emalatxanada görüş. Və bu gələcəkdə də deməli, davam edəcək, il boyu düşünürəm ki, davam edəcək. Yalnız gənc rəssamları deyil, bu iki mərhələdə həyata keçiriləcək. İlk mərhələdə deməli, gənc rəssamları, daha sonra yaşlı və orta nəslin nümayəndələrini də həyata edəcək. Biz ümumilikdə bir mənzərəni ortaya qoymağa çalışırıq ki, görə bizim rəssamlarımızı düşündürən ən aktual məsələlər nədən ibarətdir, onları tamaşaçılara çatdıraq, onların qeyd etdiyim kimi öz sözlərini bizim geniş auditoriyaya çatdıraq. İndi bunun da üsulları var, biz bu üsullardan istifadə edəcəyik. Bilirsiniz ki, indi deməli, informasiya texnologiyaları deməli, geniş inkişaf edibdir, yeni nə bilim, internetin imkanları var, böyük imkanları var və bu imkanlardan bizim gənclərimiz yaradıcı sürətdə istifadə edirlər və biz də bu imkanlardan bu dəfə yararlanacaq bu formatda. Və Qalib, doğru buyurdunuz ki, həqiqətən də bugünkü gündə bizim gənc istedadlarımız xüsusilə də bu təsviri sənətdə bağlı daha çox maraqlanırlar, daha çox həvəs göstərirlər və təbii ki, dövlətimiz tərəfindən də onların istedadının üzə çıxarılmasında, istiqamətlənməsində çox böyük dəstəklər, maraqlı layihələr həyata keçirilir. Özünüz də qeyd etdiniz bu layihənin əhəmiyyətini. Nərksan, biz gənclər, bax, gənc istedad nə dərəcədə maraqlı oldular bu layihədə iştirak etmək. Ümumilikdə bugün gənc rəssamlarımızın maraq dünyası, ümumilikdə onların düşündükləri, belə deyək, üslublar, tendensiyalar nədir? Ümumilikdə Azərbaycan rəssamlığının müasir inkişafı nədən ibarətdir?
Təşəkkür edirəm. Mən də ilk öncə hər kəsə salamlayıram. İlk öncə qeyd etmək istərdim ki, Mədəniyyət və Turizm Nazirliyinin gənclərlə iş konsepsiyasına uyğun şəkildə bu layihə təşkil olunmuşdur. Gənclərin marağı çox böyükdür. Yəni gənc yaradıcı rəssamların, heykəltaraşların, təsvir sənət nümayəndələrinin marağı çox böyükdür. Onlara da maraqlı gəlir. Biz onlarla əlaqə yaratdıqda deyirik ki, yəni bu hər hansı bir sərgi və yaxud adi bir görüş deyil. Biz çalışacağıq sizin yaradıcı prosesinizi, yaradıcı düşüncənizi göstərək və bu araşdırma sadəcə hər hansı bir kağızda və yaxud məqalə formasında qalmayacaq. Virtual formada ictimaiyyətə təqdim olunacaq. Və bu məqsədlə layihənin növbəti mərhələlərində biz virtual vasitə ilə blok yaratmaq qərarına gəlmişik və rəssamların yaradıcılığını əks etdirən informasiya və fotoların orada yerləşdirilməsi nəzərdə tutulur və bu informasiyanın ictimaiyyətə əl çatan olmasını asanlaşdırır. Və eyni zamanda da gənc rəssamların tanıdılmasında da yəni böyük əhəmiyyət daşıyacaq. Tanıdılmasında, təbliğ olunmasında və bir məqamı da bildirmək istərdim ki, layihənin hələ açıqlanmayan tərəfləri də var. Orada biz fikirləşmişik, video çəkiliş çarx hazırlanır və bu çarxda sırf olaraq rəssamın fərdi yaradıcılıq psixologiyası açılıb ortaya qoyulacaq. Yəni bu layihənin bir sürpriz bir məqamıdır əslində. Biz gedişatında ictimaiyyətə biz bunu çatdıracağıq. Nərgiz xanım, həmin o maraq hansı səbəbdədir? Yəni siz gözlədiyiniz qədər oldu, gənc rəssamlar olsun, heykəltaraşlar olsun, yəni layihə maraq göstərdi. Maraq çox yüksəkdir. Yəni həqiqətən gözlədiyimizdən də yüksək dərəcədə oldu. Hələ bundan da artıq nailiyyətlər gözləyirik. Çünki layihə hələ indi başlayıb. Davamında daha maraqlı mərhələlər gözlənilir və bunun nəticəsində də geniş tamaşaçı kütləsi və ictimaiyyətə çatdırma biz məqsədimizi reallaşdıracaq. Və layihəyə qatılanlardan biri də heykəltaraş İmran Mehdiyevdir. Sizə xoş gəldik proqramımıza. Bir qədər öncə layihə haqqında ətraflı məlumat verildi. Layihənin əhəmiyyətindən, mahiyyətindən nələr gözlənilir, hansı prinsiplər var. Amma siz bu layihənin bir iştirakçısısınız. Yəni, hər halda sizin fikirləriniz bir qədər fərqli olacaq və istərdi elə siz indi hazırda bizi izləyənlər də var, gənc rəssamlar da var, heykəltaraşlar da var, onlar da sizi dinləmək maraqlı olardı. Təşəkkür edirəm. İlk öncə hamını salamlayıram. Bu layihənin birinci iştirakçısı oldum, heykəltaraş kimi. Və layihə zamanı mənə də çox maraqlı oldu ki, öz əsərlərimi ictimaiyyətə nümayiş etdirim və rəssam, istər rəssam, istər heykəltaraşlarda elə işlər olur ki, əməlatxanada onları çox zaman heç kimə nümayiş etdirilmir. Və bu layihə zamanı onları nümayiş etdirmək və bəzi işlərin hazır variantını hamı görür. Amma o vaxta qədər hansı eskizlər olub, hansı proseslərdən keçib, onları heç kim görmür. Hansı materialda olur, necə materiala köçürülür. O etapları heç kim bilmir. Bunları göstərmək əlbəttə ki, həm gənclərə, həm də ki, istər rəssam olsun, qrafika sənəti ilə məşğul olan insan olsun, onlara da maraqlı olar. İmrad, siz gənc heykəltaraşsınız. Daha çox hansı mövzularda işləyirsiniz? Yəni, hansı mövzu sizə daha yaxındır? Mövzu məndə insanın daxili aləmi ilə daha çox bağlıdır. Onun keçirdiyi hisslər, daxildə baş verən mübarizə. Əslində, bir belə deyək də, əsərin ərsəyə gəlməsi üçün müəyyən bir vaxt zaman tələb olunurdu. Özünüz də qeyd etdiyiniz kimi uzun bir prosesdir. Müxtəlif eskizlər hazırlanır, müxtəlif belə deyək də, ləvazimatlardan, yəni ilk olaraq heykəli yəni, hazırlayanda müxtəlif ləvazimatlardan hazırlanır, eskizləri çəkilir və daha sonra isə tam olaraq hazır olub təqdim olunur sənətsevərlərə. Bax, ümumilikdə bax, bu proses ki, deyirsiniz, o insanın daxili dünyası, həyəcanı, hissi, bir əsəri hazırlayarkən bu əvvəldən sona qədər bu his, bu həyəcan sizi müşahidə edirmi? Yoxsa sırf o eskiz hazırlandı, hazır oldu, tamam sonra biz onu bitirəcəyik? Xeyr, əlbəttə ki, bu
belə deyil. Necədir onda? Bir əsər hazırlanarkən onun haqqında oxumağa maraqlanmaq lazımdır. Və o hansı əsəri ki hazırlayacaqsan, o mövzu səni narahat etməlidir. Və bu problemi sən öz daxilində tapmalısan ki, sonradan onu əsərə köçürə biləsən. Qalib müəllim, İmran bayaq çox gözəl bir fikir qeyd etdi ki, yəni əvvəllər hazır işlər təqdim olunursa, bu dəfə həmin o proses də artıq bütün tamaşaçılara nümayiş etdirir. Sizcə bu bir qədər qorxutmaz gənc heykəltaraşlar və rəssamlar? Düşünürəm ki, qorxutmaz və hələ də onların gələcək taleyində, belə deyim, yaradıcılıq karyerasında da önəmli bir yer tutacaqdır bu layihə. Nəyə görə? Məhz bunların yaradıcılığını gələcəkdə tədqiq edən dəyəki sənətşünaslar, sənət tarixçiləri onlar haqqında bir məqalə hazırlayarkən, onlar haqqında bir yazı yazarkən məhz bu materiallara müraciət edəcəklər. Və o yaradıcı prosesin özünü görərək onu daha dərindən təhlil etmək imkanı əldə edəcəklər. Yəni bu sənətşünaslıqda, ekspertizada bu dəqiqə çox önəmli bir məqamlardan biridir ki, məhz rəssamın hansı düşüncəsi və ya onun indi İmran da qeyd etdi, o həqiqətən də onu əvvəlcədən narahat edən bir problem meydana çıxır. Rəssam deyək ki, onu əhatə edən ətraf reallıqda, gerçəklikdə onu düşündürən suallara cavab tapmaq istəyir. Bu suallar elə bir sadə onu düşündürən və yaxud lokal mənada ona aid olan suallar deyil. Rəssam axı ictimai deyək ki, bir fəaliyyətlə məşğul olur və onun yaradıcılığı daim ictimaiyyət tərəfindən izlənilir. Deməli, o ictimaiyyəti maraqlandıran və onların bu sualları tapır və onlara bir elm kimi yanaşaraq onu həll edir, onu təqdim etməyə çalışır və bunun üsulunu göstərir. Yəni, bu mənada bu yaradıcı prosesin özündə onların bir fəlsəfi mahiyyət əldə edir də bunların əsərləri. Ona görə incə sənət əsərlərini adi usta işindən ayırmaq və bunların arasında fərqi görmək məhz bundadır ki, onu, əsr incəsənət əsərinin fəlsəfi dəyəri, onun bir bədii mahiyyəti var. Nəyə görə deyirlər, bədii əhəmiyyəti var. Bəs buna görə də bu, mən düşünürəm ki, rəssamları nəinki çəkindirir, hətta onlar kifayət qədər üzərində cəsarət tapırlar və bizə artıq ilkin araşdırmalardan görsənək ki, çox həvəslə maraq göstərirlər ki, onları biz təqdim eləyək. Düşünürük ki, ictimaiyyət də onları bu layihəni maraqla qarşılayacaq, ziyarətçilər də maraqla, yəni bu izləyən, yəni sənətlə maraqlanan insanların da belə deyək də marağına səbəb olacaq. Əlbəttə, son illərdə mən qeyd etmək istəyirəm ki, biz dəfələrlə bu sizin efirinizdə, studiyanızda olmuşuq və bu barədə danışmışıq. Həqiqətən də bizim ölkəmizdə indi incə sənətə, deməli, gənclərin yaradıcılığının dəstəklənməsinə, onların istiqamətləndirilməsinə kifayət qədər ciddi önəm verilirsiniz. Bilirsiniz ki, iki dəfə Azərbaycan Gəncliyi Dövlət Proqramı imzalanıb icra olunubdur. Bir 2005-2009-cu illər, 2011-2015-ci illərə həyata keçirilən dövlət proqramları və bu dövlət proqramlarında da məhz yaradıcı gənclərin yaradıcılığının inkişaf etdirilməsi, dəstəklənməsi istiqamətində lazımi tədbirlər görülübdür və bu tədbirlər bu gün də davam edir. Və bu maraq ictimaiyyətdə bu görülən işlərin nəticəsində aparılan sərgilər, keçirilən deyək ki, tədbirlər, müxtəlif müşavirələr, bunların nəticəsində o həddə gəlir çatır ki, insanların bu dəqiqə deyim ki, incəsənətə, bəstəkarlığa, musiqi, digər yaradıcılıq yəni istiqamətlərinə o qədər marağı var ki, bu ictimaiyyət tərəfindən də maraqlıdır. Hər zaman onlara yeni bir layihəni göstərəndə, biz elə bu yeni layihə altında təqdim edəndə bizə olan müraciətlər ki, biz tanış olmaq istəyirik, gəlmək istəyirik, hansısa deyək ki, media qurumları oradan reportajlar hazırlamaq istəyirlər. Bu, onu göstərir ki, maraq deməli var. Deməli, o insanlar bu marağı göstərirlər. Və indi artıq günümüzün ən vacib, belə deyək ki, ayrılmaz bir hissəsinə çevrilib. Bu, bayaq da qeyd etdiyi informasiya kommunikasiya texnologiyaları, həmin sosial şəbəkələr, onların yaratdığı imkanlar. Artıq bu sosial şəbəkələr deyim, internet deyim bu. Bu elə bir məkandır ki, əvvəllər biz ora daxil olurduq. İndi artıq o bizim elə bilik içimizdədir. Biz onsuz, necə deyərlər, hamının əlindədir. Artıq onsuz öz həyatının işini, proqramını təsəvvür etmək bir qədər çətindir. Təsəvvür edin, siz internetsizsiniz, e-mail ilə heç nə göndərə bilmirsiniz. Və yaxud da hansısa dostlarınızdan xəbər ala bilmirsiniz. Yəni, bu artıq günün reallığıdır, günün tələbidir ki, biz rəssamların yaradıcılığını bu formata çıxartmaq, təqdim etmək və daha geniş auditoriyanı əhatə etmək. Xüsusilə də gənclər bu indi istifadə edirlər. Onlar üçün də bu gənclər də, yəni rəssamlar da gənclərdir, gənc yaradıcı insanlar da. Eyni zamanda bunun istifadəçiləri də daha çox gənclər olduğuna görə və bizim ölkəmizdə ümumiyyətlə gənclərin sayı əhalinin ümumi demoqrafik vəziyyətində daha böyük yer tutduğuna görə
Səbəbən bu nəinki qorxuducu, hətta maraqlı və ən önəmli bir addım olacaq. Bəli, biz də düşünürük ki, maraqlı layihə olacaq və eyni zamanda hər kəs tərəfindən, istər sənətsevərlər tərəfindən, istərsə də ictimaiyyət tərəfindən çox maraqla qarşılanacaq. Ən azından qeyd etdiyiniz kimi bir il boyu hələ davam edəcək və hələ bu layihənin də qarşıda maraqlı və hələ də açılmayan bir tərəfləri də olacaq. Qəlb mənim, amma qeyd etdiyiniz kimi gənc istedadlı rəssamlarla, yəni sənətkarlarla yanaşmaq, eyni zamanda da yaşlı nəslin nümayəndələri ilə də belə bir görüş olacaq. Amma bu görüşdə, yəni biz qeyd etdiyimiz kimi bu sənətə, incəsənətə olan maraq çoxdur və burada artıq yaş məhdudiyyəti də yoxdur. Yəni bizim yeniyetmələr də var, bizim şagirdlər də var ki, onlar arasında çox istedadlı uşaqlar var ki, onlar da artıq bu sənətdə özlərinin kiçik sərgilərini də belə təşkil edirlər. Bəs onların görüşləri təşkil olunacaqmı? Yəni bu yeniyetmələr, şagirdlər nəzərdə tutulubmu? Biz yeniyetmə və şagirdlər ümumiyyətlə bu istedadlı insan. Onların hamısı sonradan rəssam olmaya bilər. Yəni, amma ən azından onlara, indi baxırsınız bizim orta məktəblərdə, məsələn, bütün məktəblərdə demək olar ki, təsviri sənət fənləri təsvir, yəni, tədris olunur. Bu insanlar maraq göstərirlər. Bu uşaq yaşlarında çox istedadlılar. Bəziləri öz istedadını aşkar edir və bunun üzərində gedərək sonda bir rəssam olur. Deyək ki, rəssamlıq akademiyalarına daxil olur və s. Biz onlarla da öz işlərimizi qururuq. Həqiqətən maraqlı hallara, maraqlı deyək ki, əl işlərinə, maraqlı deyək ki, rəssamlıq nümunələrinə rast gəlirik. Onların da nümayiş olunması üçün, təbii olması üçün lazım addımlar atırıq. Məsələn, biz keçən il bu layihə olmuşdu, bu ildə davam edəcəkdir. Xətai Sənət Mərkəzi ilə Azərbaycan Dövlət Rəsim Qalereyası arasında bir əməkdaşlıq haqqında anlaşma var və bu anlaşmaya uyğun olaraq, deməli, Xətai Sənət Mərkəzində davamlı olaraq deyək ki, bir-birinin ardı müxtəlif müsabiqələr elan olunur. Müxtəlif tədbirlər keçirilir, sərilər keçirilir. Onların əsərlərinə, o gənclərin, yeniyetmələrin, o uşaqların, orta məktəb şagirdlərinin əl işlərinə müsiflər heyəti baxır. Yəni təcrübəli rəssamlar baxırlar. Xalq rəssamları orada o təcrübə heyətində var, ekspertlər var, sənətşünaslar var. Onlar bunların əsərlərinə baxırlar, onların yaradıcılığı ilə tanış olurlar, onlara qiymət verirlər. Onlar hansısa mükafatlar təqdim olunur bu və ya digər formada, diplomlarla təltif olunurlar. Yəni, bu onların stimul yaradır ki, gələcəkdə bu sahəyə maraq göstərsinlər. Hətta insan böyüyüb deyək ki, hüquqşünas ola bilər, nə bilim, mühəndis ola bilər, digər bir sahədə çalışa bilər. Amma o incəsənətin elə bil ki, daimi və maraqlı izləyicisi və yaxud belə deyim, onun dostudur, incəsənətin dostudur başqa sözlə, ona hər zaman maraq göstərir. Yəni, bizim cəmiyyətdə də gedərək aşılanmalıdır və mən isə bəlim ki, bu proses gedir və biz bu nəticələrini görürük. İnsanlar daha çox muzeylərə yönlənməlidirlər. Son zamanlarda baxırsınız. Eyni zamanda siz bilirsiniz, indi turizmin inkişafı ilə bağlı lazım addımlar atırlar, yeni sərəncamlar, strateji, yol xəritələri təsdiq olunub. Bizim ölkəmizə gələn xarici turistlər var. Onlara bu mədəni turizm anlayışı və bundan kifayət qədər yararlanmaları üçün də lazım şərait yaradılır. Və bu istiqamətdə həm bizim gənc rəssamların, həm yaşlı rəssamların əsərlərinin təqdim olunmasında müxtəlif formatların və müxtəlif variantlardan istifadə olunmasında önəm görürük. Təkcə muzeylərdən əlavə, eyni zamanda bunları belə deyim, belə agresiv PR-dan istifadə etmək lazımdır ki, bu deməli, ölkəmizə gələn turistlər də buna maraq göstərsinlər. Yəni, biz məsələn, şəhər mərkəzində bir turizm klasteri var, orada bilirsiniz, fəaliyyət göstərir, rəssamların əsərlərinin deməli, təqdim olunması, nümayişi, satışı ilə məşğul olurlar. Və orada gedən proseslər onu göstərir ki, həqiqətən də turistlərin bizim incə sənətimizə maraq, böyük kifayət qədər. Bəli, kifayət qədər. Və böyük məmnuniyyətlə yəni, tanış olurlar, alırlar, zövq alırlar. Bəli, həqiqətən də zövq alırlar, çünki hər bir qonaq, ölkəmizə gələn hər bir qonaq Azərbaycanımızın belə deyək, tarixi, mədəniyyəti, incə sənəti ilə yaxından bələd olurlar və eyni zamanda da öz belə deyək, heyranlıqlarını heç vaxt gizlətmirlər, hər zaman onu xüsusilə qeyd edirlər. Biz sizə təşəkkürümüzü bildiririk, qalbən təşəkkürümüzü bildiririk. Uğurlar arzulayırıq İmran gələcək sənət yolunuzda da və Qalib müəllim bir təbii ki bir ildə boyunca davam edəcəksə deməli biz sizinlə hələ yenə də görüşəcəyik bu studiyamızda layihənin maraqlı tərəflərini də səhər tamaşaçılarına və hələ bizə açılmayan tərəfləri var ki təqdim edəcəyik. Təşəkkür edirik. Uğurlar arzulayırıq sizə.